Azərbaycan Respublikasında 379 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınmış, 153 nəfər müalicə olunaraq sağalmış və evə buraxılmışdır. COVID-19 üçün götürülən analizlər nümunələri müsbət çıxmış, 1941 və 1956-cı il təvəllüdlü 2 nəfər vəfat etmişdi. Hazırki dövrədəki ölkəmizdə 7239 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilmiş, onlardan 4024 nəfər müalicə olunaraq sağalmış, 84 nəfər vəfat etmiş, 3131 nəfər xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 72 nəfərin vəziyyəti ağır, 86 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 334863 test aparılmışdır.